Biləsuvar rayonunda bədbəxt hadisə baş verib. RTV Milli Azər İstinadən xəbər verir ki, hadisə rayonun Ağalı kəndində qeydə alınıb. Belə ki, kənd sakini 1989-cu il təvəllüdlü Əhmədov Mətləb Familoğlu yaşadıkları evdə aldığı güllə yarasından hadisə yerində ölüb. İlkin olaraq onun ölümünə səbəb ov tüfəngindən ehtiyatsız davranması deyilir. Faktla bağlı araşdırma aparılır.